Qrupa şagirdləri siyahılıq necə əlavə edə bilərik? Əvvəlcə Google Drive-da Excel faylı açırıq. Bizdə olan, məktəbdə olan uşaqların siyahısını böləcəyimiz qruplar şəklində surətini bu Excel faylına köçürürük. Köçürüləndə bəzən bu şəkildə düşür. Əvvəlcə biz bunların ad, soyad olmaqla ayrı-ayrı sütunları ayırmalıyıq. Bunun üçün nə etməliyik? Köçürülən A sütununu seçirik. Bura daxil olub. Bu hissəyə barıb. Bu hissəyə klikləyirik. Və seçirik. Gördüyünüz kimi, bütün adlar ayrı-ayrı xanalarda qeyd olundu. Bizə sadəcə şagirdin soyadı və adı lazımdır. Digər məlumatları biz bu faylda silə bilərik. Hansı qrupu köçürdüyümüzün adını mütləq qeyd etməliyik. Daha sonra bu faylı saxlamaq üçün daxil olub, mütləq faylı formatını dəyişməliyik və format CSV formatında olmalıdır. Biz faylı gördüyünüz kimi kompüterin yaddaşında saxlayırıq. Daha sonra LMS platformasına daxil oluruq. Faylı seçi basırıq. Faylı seçin düyməsini klikləyirik. Yüklədiyimiz faylı axtarmaqla həmin fayl gördüyünüz kimi bura düzgün şəkildə yüklənmişdir. Daha sonra biz saxlamaq düyməsini basmaqla uşaqların siyahısını həmin qrupa daxil etmiş oluruq. Daha sonra mən sizə Offline Excel-də bunu necə etmək olar onu göstərəcəm. Bunun üçün Offline Excel-ə daxil oluruq. Şagirdlərin siyahısını yarım qruplar şəklində həmin Excel faylına daxil edirik. Adlar bu şəkildə daxil olur. Bizə lazım olan isə soyad adların ayrı-ayrı sütunlarda yerləşməsidir. Biz bunu necə edə bilərik? A sütununu seçirik. Bu hissəyə daxil olub. Bunu seçməklə. Daha sonra mütləq bunu etməliyik. Və bitdi. Biz görürük ki, soyad ad gəldi. Soyad ad ayrı-ayrı sütunlarda və xanalarda qeyd olundu. Bizə sadəcə şagirdin soyadı və adı lazım olduğu üçün digər məlumatları siləcəyik. Daha sonra bu faylı kompüterin yaddaşında saxlamalıyıq. Ancaq saxlayan zaman mütləq formatını dəyişməliyik. Formatını CSV MS-DOS seçirik və bunu kompüterin yaddaşında saxlayırıq. Daha sonra LMS platformasına daxil oluruq. Faylı seçin düyməsini basmaqla kompüterə yaddaşında yüklədiyiniz Excel faylını seçirik. İndi sizə bir məlumatı çatdırım. Offline Excel-də işlənən zaman Azərbaycan əlifbasındakı hərflər burada sual işarəsi şəklində çıxacaqdır. Mən sizə hər iki qaydanı göstərmək istədim. Əgər sizin kompüterinizdə bu hal baş verməzsə, offline Excel-də işləyə bilərsiniz. Əgər bu hal baş verəcəksə, o zaman online Excel-də işləyin.
Əgər sinifdə uşaqların sayı 19-dursa, orada uşaqlar bölünür. Əgər sinifdə uşaqların sayı 19-dursa, onda o sinif yarım qruplara bölünməyəcək. 20 və daha çox olduqda sinif yarım qruplara bölünür.